Gənclin inkişafı ilə yanaşı, dənizçilik ənənələrinin qorunması, tarixinin araşdırılıb öyrənilməsi və yaşadılması da daim diqqət mərkəzindədir. Dövlət partisinin dəstəyi ilə ərsəyə gələn dünyanın ilk tanker muzeyi bu xüsusdə əhəmiyyətə nəzər çəkir. Müzey kisiminde Suraxan tankerinin seçilməsi təsadüfi deyil. Bu gəmi öz dövrü üçün ən iri və müasir tankerlərdən biri olub. Onun muzeyə çevrilməsi üçün Böyük Britaniya, Niderland, Türkiyə kimi gəmcilik ənənələri olan ölkələrin təcrübəsindən istifadə olunub. 2000-dən artıq yerli gəmi təmirçisinin əməyi nəticəsində unikal layihərsiyə gəldi. Ziyarətçiləri kapitan və baş köməkçi qarşılayaraq heyət üzvləri onların vəzifələri barədə məlumatlandırdılar. Muzeyin zallarında ən müasir texnologiya həlləri tətbiq olunub. Məsələn, oyun manipulyatorları vasitəsilə yanalma əməliyyatını müstəqil şəkildə yerinə yetirmək mümkündür. 360 dərəcəlik ekranla ziyarətçilərin nümayiş olunan videoda baş verənlərin birbaşa iştirakçısına çevrilir. Dünyaça məşhur dəniz mayaqının modelləri ilə tanış olmaq imkanı da var. Naviqasiya masasında ziyarətçilər Xəzərdə üzən gəmlərin marşrutu, xarici kommunikasiya və naviqasiyaları ilə tanışlıq fürsəti əldə edəcəklər. Burada həmçinin Böyük Vətən müharibəsi iləndə eləcə də 1990-cı ilin 20 yanvar hadisələri zamanı Azərbaycan dənizçilərinin yazdığı qəhrəmanlıq xəttnaməsi yer alıb muzeydə ümumilli lider Heydər Əliyevin Azərbaycan Xəzər dənizi gəncliyinin inkişafında göstərdiyi misilsiz xidmətlərini əks etdirən interaktiv kitab, Prezident İlham Əliyevin dənizçilik sahəsində həyata keçirdiyi iri miqyaslı layihələri əks etdirən infomonitor var. Tanker muzeyinin maraqlı ekspozisiyalarından biri okean və dənizlərdən yığılan flora və fauna nümunələrinin sərgiləndiyi güləşədir. Dünyanın ilki tancər muzeyin postpandemiya dövründə turistlərin ən çox üst tutacağı məkanlardan olacağı şübhə doğurmur. Azərbaycan dənizçilərinin xatirəsini uzadılan heykəl təraslıq kompozisiyasının açılışı Suraxanı Gəmi Muzeyinin yaxınlığında fədakər dənizçilərin xatirəsinə heykəl təraslıq kompozisiyası da mövcuddur. Bu pəhr Xəzərdə gəncçiliyin inkişafını simvolizə etməklə bərabər, həm də dənizçiliyin enerji mənbəyi və həyatların ayrılmaz atributu kimi təqdim edilib.